Azərbaycanda din yoxdur, məscid ola. Din çox zəifdir Azərbaycanda. Nə deyim ola? Orasını başa düşdüyü cavabıyım. Bəs məscidlərin sökülməsində münasibətiniz necədir? Çox pisdir. Məscidi sökmək elə yer kürəsini sökmək kimi bir şeydir. Elə baxıram. Bir neçə gündür ki, Sovetskidəki Hacı Cavad məscidinin sökülməsi barədə müzakirələr gedir. Maraqlıdır, Bakı sakinləri bu barədə nə düşünür? Kanal 13 ümumiyyətlə məscidlərin sökülməsinə, ictimaiyyətin necə münasibət göstərməsini öyrənmək üçün sorğu keçirib. Məscidi sökülür? Məscid yox. Məscid qalmalıdır, məscidin sökülür. Yerdə məsələn, tez məscid işləri eləsən, hə, məsələn, şey düşürdü, mən dövlət eləyə bilmərəm. Yəni ki, məsciddən sökülməlidir, toxunulmazdır məscid. Belə başa düşürəm. Həm məscidlərin sökülməyinə müsbətdir də, bizdə nə tərdərlər, biz sovet tərbiyəsi almışıq, ateizmi nə tərdərlər, inamımız biraz az olub da dinə. Ona görə də sökülməyin tərəfdarıyım məndə. Əslində bu işdən halı döyləm nə məsələdir, nə cürdür. Amma əslində, ümumiyyətlə, əlbəttə ki, məscid Allahın evi doğranı sökmək olmaz. Mənim fikrim budur. Baxıram, Allahın evidirsə sökülməməlidir hər arada. Yenidən təmin olunub, cəmaata qaytarılmalıdır. Кстати, относиться к разрушению любых религиозных святынь, они в любом случае представляют историческую ценность для людей, независимо от их вероисповедания. Поэтому мечети должны сохраняться в том виде, в котором они были построены. Их можно лишь восстанавливать. Әлбәттә ки, мөнәсәбәтебез мәнфиди, әмма яны бер дәнә безнең фикрибез нә һеч бер шәй булмас, яны һәр кес умуми мөнәсәбәт белдермәлди. Məsələn, abadlıq işləri aparsa daha yaxşı olar. Məscidin tikilməsi, nə bilim, məncə düzgün deyil. Sökülməsi düzgün deyil. Yəni, yenisi tikilirsə, tikilsin. Amma köhnə məscid, yəni ki, yəni, tarixi abidə kimi, nə bilim, belə qalsın da. Ola bilsin, abadlaşdırma işləri aparsın, amma sökülməsin. Heç bir fikrim yox. Fikriniz yoxdur? Pis. Pis? Niyə? Azərbaycan, İslam dinini, yəni necə demək? Bəli, son mərkəzdir, yanına qədər pisdir. Müsəlmanlar var burada, məscidə gəlir namaz qılmaq, məncə yaxşı deyil. Bəs sizin münasibətiniz? Məncə də pis. Pisdir, yəni. Baxır, yəni ki, məsələn, işləməyən məscidləri sökmək olar. Amma belə, yəni, işləməyən insan gedilən məscidləri, yəni, niyə söksünlər ki, yəni, Allahın qapısıdır. Əlbəttə mənfidir. Məscidlər nəyəsə görə sökülməlidir. Cəmaat seçir ki, burada namazın qılsın, bundan sonra ibadətini eləsin. Düzgün deyil. Buna mənim münasibətim əlbəttə ki, yaxşı olmalı. Çünki bir müsəlman ölkəsi kimi əlbəttə bizim məscidlərimiz olmalı. Dayca çox olmalıdır. Prosta ki, nə bilim, valla, indi elə bir dövlət, elə bir zamana gəlib ki, məscidləri sökürlər. Amma halbuki o məscidləri artırmalıdırlar. Çünki ən azından biz müsəlman ölkəsiyik. Və ən azından da biz seçilməliyik başqa ölkələrdən. Məscidi sökmək niyə? Təmir eləmək lazımdır ki, cəmaat gitsin orada, ibadət edən adamlar namazını qılsınlar. Sökmək tərəfdarı da öyle. Yəni, inanclı adamlar məscidlərdən istifadə eləməlidir. Sökmək yox, yenilərinin də tikilməsini arzu edərdik. Bilmirəm, valla. Diyər mərkəz, mən isə diyər mərkəz. Nəyin sökülməsinə? Məscidlərin. Köyünə adət anələrə görə peyğəmbərlərimiz, imamlarımız Allahın əziz övladları olublar. Ata-babalardan, ulu-babalardan onlar həmən o imamların, peyğəmbərin tövsiyələr olub. Yəni, yadigar olub. İnsan gəlib gedir, o qalandı. Mənə elə gəlir ki, öz fikrimi deyirəm. Biz Allaha yaxın olmalıyıq, Allahın övladlarının hörmətini gətirməliyik.